hərəkət kim tərəfindən baş verirdi? Bizə məlum idi. Məlumdur. Məsəl üçün yazırıq she writes an essay. O inşa yazır. Hərəkət kim tərəfindəndir? Bilinir. Kim tərəf? O. Bizim burada bəli, subyektimiz vardı. Bu olacaq məlum növ. Bəs məhsul növ necə idi? Məhsul növdə isə hər məlum deyil. İndi baxaq. Demək nə oldu? Bu məlum növ. Active voice, yəni məhsul növ. Məlum növü məhsul növə çevirərkən cümlənin, məlum növlü cümlənin tamamlığımız əsasən harada durur? Xəbərdən sonra. Baxın, bu xəbər, bu tamamlıq, bu da olacaq mübtəda. Bir də deyirəm, məlum növlü cümləni məhsul növə çevirərkən, bax, bu cümlənin tamamlığı keçir məhsul növdə mübtəda vəzifəsinə. Baxın, yəni nə? Tamamlığı keçiririk lap əvvələ. Yəni olacaq an essay. Burada cümlədə oldu, o inşa yazır. Amma məhsul növdə olacaq, inşa yazılır. Hərəkət kim tərəfindən verilir, bilinmir. Yaxşı mı? Aha. Baxaq, essay keçirdi mübtəda yerinə. Sonra cümlə hansı zamandadır? Right. İndiki sayda zamandadır. Baxaq görək, məhsul növdə indiki sayda zaman necə düzəlir? To be-dən istifadə edirik. Bütün indiki zamanda da, keçmişdə də, gələcəkdə də. To be plus verbis. Verbis nədir? Yəni feilin üçüncü forması. To be-nin indiki zaman forması hansı idi uşaqlar? Am, is, are plus verbis. Demək, baxırıq. Əmizar şəxslərə görə dəyişir. An essay cümləmizin mübtədası təşkil olduğuna görə is veririk və feilimizi, yəni write feilimizi çeviririk. Bəli, feilimizin üçüncü formasına. Üçüncü forması da necədir? Write, wrote, written. Üçüncü forma written. Written. Buraya qədər baxaq. Oldu. An essay is written. Yəni inşa yazılır. Baxın indi. Biz kim tərəfindən yazılmağını verə də bilərik, verməyə də bilərik. Əgər deyiriksə ki, inşa onun tərəfindən yazılır, əgər demək istəyiriksə, çünki bəzən baxılan testlərdə verilmir. Bunu by ilə göstəririk, by olacaq tərəfindən. Cümləmizin mübtədası she-dir, olacaq obyekt. Obyekt əvəzləyir. An essay is written by her. Olacaq, yəni inşa onun tərəfindən yazılır. İndi baxaq, yenə başqa bir zamanda verək. They build a tree. A building. They build. İndiki zamanda necə oldu? Təkrarına baxaq. Am, is, are feilin üçüncü forması. Bəs keçmiş zamanı, to be-nin keçmiş zamanı necə idi uşaqlar? Was, were plus verbs. Bu olacaq keçmiş zamanda. İndi baxaq. Cümləmiz hansı zamandadır? Kim deyər? Cümləmiz keçmiş zamandadır, bəli. İndi dedik, indi baxaq. Necə çevirirdik? Deyir ki, onlar bina tikdi. Cümləmizin özü məlum növdədir. Cümləni çeviririk məhsul növə. Dedik, necə çevirirdik? Cümlənin tamamlığını, bax bunu bir də deyirəm, birazdan siz yazacaqsınız. Cümlənin tamamlığı keçirdi mübtəda yerinə olacaq, yəni a building. A building. Yəni bina tikildi olacaq. Aha. Was. Niyə was verirəm? Cümləmiz çünki keçmiş zamandadır. Keçmiş. Yaxşı. Cümləmizin keçmiş zamanda olduğuna görə was veririk və feilimiz üçüncü formada. Necə olacaq üçüncü formada? Elə build olaraq da qalacaq. Bina tikildi. İndi yenə deyirəm, subyekti verə də bilərək, verməyə də. İndi verdiyim üçün, yəni by them. Testlərdən necə düşür uşaqlar? Məsələn, belə bir cümlə verir, deyir ki, özünüz çevirin məhsul növə. Yazırıq, a building was built. Məsəl üçün, belə verir testdə. A building was built, then versə sizə düz olacaq, yoxsa yox?
Hə, qızlar. Səhv oldu. Ay sağ ol. Yaxşımı? Bay olmasa mən bunu qəbul eləmir testlər. Əgər bir də deyirəm, əgər mübtədanı vermək istəyirəmsə, ya bayla verirəm, yaxşımı? Ya bayla verirəm. Vermək istəmirəmsə heç vermirəm. Baysız səhv olacaq. Başa düşdünüz? Bu hansı zaman oldu? Gələcək zaman necə olacaq? Uşaqlar, to be-in gələcək zamanı hansıdır? Shall will. Yaxşı, olduq gələcəkdə. Gələcəkdə. İndi baxın, siz də yazasınız, başa düşürsünüz. Shall, be, will. Be plus verb. Cümlə hansı zamandadır? Gələcəkdə. İndi gəlin gələcək. Ən çox buraxılışda düşən bu 3 zamandır. Sadə zamanlar düşür və onun üzərindən gedirəm. Yenə indi baxaq, çevirək. Sənin adın necə oldu? Hüseyin, çevir baxaq cümləni. Demək, bunun özü məlum növlədir. İndi məhsula çevirik. Baxaq deyim. Aha, cümləmizin tamamlığı keçdi. Yenə baxaq, başa. De. E-book. Cümləmiz hansı zamandadır? Zamanına baxaq. Deyək. Gələcək zamanda, baxın oraya yazmışam. Will be, shall be olacaq. Oldu? Bəli, will be. Feilimizin üçüncü forması necədir elə? Read olaraq da qalır. Ya belə saxlayaram, ya da subyekti göstərmək üçün by əlavə edib yazaram. Oldu? İndi lövhəyə çıxaq. Mən cümlə deyim, siz qurun. Sən gəl. Sən gəl. Aha. Bax, sən də. Cümləni tərcümə edə bir dənə. Hüseyin. Bizim müəllim qaydaları izah etdi. Məlum növlədir. Məhsul necə olacaq? Qaydalar izah olundu. The rules. Keçmiş zamandadır. Keçmiş zamanını necə dedik? Keçmişi. Was were. Ay sağ ol. Rules səmdə deyən nə verərik? Was yoxsa were? Bəli, were. The rules were. Feilin üçüncü forması. El eyni qalacaq. Explained. Subyekti verə də bilərsən, verməyə də bilərsən. Verəndə necə verərik dedik? By our teacher. Yaz. Ay sağ ol. Üçüncü forması. Çünki şəkilçi ilə düzələn feillərin üçüncü forması eyni qalır elə. Bəli. Ay sağ ol. Otur. Yox. Sağ ol. Hansı zamanda cümlə? Tamamlığımız hansı sözü? The car. Uşaqlar maşını yuyur. The car. İndiki zaman necə oldu? Is. Üçüncü forması. Washed. İdi bunlar. Qaydalı deyən şəkilçi ilə düzəlir. Ay sağ ol. Baysız testdə görsəm düz olacaq yoxsa yox testiniz? Səhv olacaq. Çünki dedik subyekti biz by ilə göstərməliyik. Açılıram. İndi bunu çevir. Hansı zamanda? Keçmiş. Yazın. Bəli. Yaxşı, bəs belə olsa necə olar? Gələcək. Yox, gəzdir. Ver olacaq. Bəli, yaxşı. Təşkillərlə voz, cəmləri də verir. O paltara çoxlu pul xərcləyir. Cümləmizə baxaq. Bir dənə izah verin. Bax, bir dənə bunu yadınızda saxlayın. Cümlənin mübtədası nədir uşaqlar? She. Cümləmiz hansı növdədir? Birincisi. Birinci cümlə hansı növdədir? Məlumdur yoxsa məhsuldur uşaqlar? Ay sağ ol. Dedik, baxın. Məlumun mübtədası ilə məhsulun mübtədası eyni ola bilməz. Ay sağ ol. Yəni nə demək istəyirəm? Variantlarda C ilə D-ni silirəm. Niyə? Çünki cümləmiz məlumdur. Burada biz məhsulu axtarırıq. Bunların mübtədası eyni ola bilməz. Oldu mu? Dedik, məlumu məhsula çevirəndə məlumun mübtədası düşür.
tamamlığını gətiririk, keçiririk ən başa. Oldu mu? Ona görə C ilə D səhvdir. İndi baxaq. A, B və Y variantı qaldı. A lot of money tapdıq, bizim məhsulun mübtədası olacaq. İndi baxırıq nəyə? Cümləmizin zamanına. Cümlənin zamanı hansıdır? İndikidir. Demək bizə nə lazımdır? Am, is, are lazımdır, hə? Baxaq bura bizə həzmi bitmiş zaman ola bilməz. Nə zaman ola bilər? Cümlənin özündə həz yoxdursa uşaqlar, mən götürüb variantlarda həz axtara bilmərəm. Yenə deyirəm, cümlədə bir şəl yoxdursa, variantlarda da onu axtara bilmərəm. Aha, A variantı yanlışdır. B variantı niyə səhvdir uşaqlar? Götürüb was verib bura, amma bizim cümləmizin zamanı indiki zamandadır. Hansı variant olacaq? Y variantı. A lot of money is spent on clothes. Yəni pullar, paltarlar xərclənir. Gördünüz, subyekti verməyibdir. Dedik ki, verməyə də bilərik. Oldu mu? İkinciyə baxaq. Sən, buyur. Ayşə, izah elə. Heç dinləmirəm. Deməli burada Aha. və S olacaq, burada B olmalıdır, bu səhvdir. Yaxşı. Yaxşı. Ayşə, zamanına bax bir dənə. Hansı zamandadır? İndiki. Nə axtaracaq indiki zamanısa? Ayşə. Aha, üçündən birini. Reporta bax. Reporta bax, təkdə, hə? Aha, bax. Variantdır. Burada is, fan, are yoxdur, burada olmayacaq. Aha. Həs olmayan Düzdür, Ayşə o. səhvdir. Düzdür. Bax, Y variantına bax. Görsən, bu da olmaz. Hansı variant gördün? Ay, sağ ol, çox sağ ol. Birini keçmiş zamandan eləyək. Broke my favorite cup a week ago. Dear Kate, bir həftə əvvəl mənim sevimli fincanımı sındırdı. Baxın, cümləmizin zamanına baxırıq. Broke, keçmiş zamandadır. Demək, mən ancaq variantlarda was ya da were axtaracağam. Cümlənin tamamlığı, my favorite cup, C variantı səhvdir. Çünki dedik Kate ilə üst-üstə düşə bilməz mübtədalarımız. A variantı bizim variantımızdır, düzdür. B variantı niyə yanlışdır uşaqlar? Was been var. Was-la been olmaz. Been harda işlərilir? Have been həzmində. Oldu mu? Been getdi. C variantı ona görə səhv edəcək, bir də deyirəm. Kate, aha. D variantına baxaq. Cümlənin zamanı keçmişdir. Keçmişdirsə, mən iz verə bilmərəm. İz indiki zamandadır. Bunları biraz vaxtını təşkillərsəz yadınızda düşəcək. İz indiki zamandadır. Y variantı da yenə deyirəm, bizə has been lazım deyil. Has been indiki bitmiş zamandadır. O da ən rahat zamanlardan biridir. Çevirməsi rahatdır. Niyə? Çünki cümlənin özündə verəndə həzi. Mən elə variantda da həz axtaracağam. Bir dənə qarışıq olan uşaqlar üçün indiki ilə keçmiş zamandır. Feilləri də tanıyan uşağa rahatdır o heç. Bir tane hansı feilləri, kökünə dəyişən feillər var. Bax, onu əzbərə bilən, baxan kimi, məsələn, broka baxan kimi biləcək ki, hə də bu keçmiş zamandır. Yox, əgər biraz problemi olan seçə bilmir ki, bu keçmişdir, yoxsa indiki zamandadır. Oldu. Julia today party yesterday. Variantı deyin baxın. Bəli, Y variantı çıxır, düzdür. Ay, sağ ol. Aha, bu da çıxar. Was been də silir. Bəli, dedim axı. Ləman, bin yalnız hərfindən həzzədir. Aha. Aha, A variantıdır. Çünki, dayan baxaq. Invited. Burada. Aha, baxın, A variantıdır. İndi D-yə bir qəşə baxaq. D-yə baxaq görə D niyə deyil? Çünki bax da, A variantında was invited var, burada da was invited var. Zaman olaraq düzdür. Necə? Bax, as var. Dedik ki, biz cümləmizin, bax, as budur da biri, çevrilib as olubdur. Ay, sağ ol. Əgər, dedik, biz subyekti vermək istəyiriksə, ya by ilə yazacağıq, by olmalıydı, ya da vermiriksə, by yoxdursa, heç olmamalıydı. Yəni, uşaqlar, D variantının düz olması üçün invited by as olmalıydı. Yaxşı? Başa, onuncu da A variantıdır. Bax, heç verməyibdir. Ya vermirik, ya da veririksə by ilə verdik.